Ekranda qalibi seç düyməsini görək və qalibi seç düyməsini görürük. Birinci 5 dekabr tarixinə olan iPhone 17 tirajının oynayacağıq. Qalibi seç düyməsini sıxaq. Ondan geriyə bir geri sayımız başlasın. 10 saniyədən sonra artıq bir nəfər iPhone 17-yə sahib olacaq. 7 saniyə, 6 saniyə, 5 saniyə, 4 saniyə, 3 saniyə, 2 saniyə, 1 saniyə. Dəyərli dostlar, qalibimizin Bakcell nömrəsini ekranda görürük. 050 290 36. Bir daha qeyd eləyək. 050 290 36. Yəqin ki, dostumuz digər mobil operator şəbəkəsindən Bakcellə daşınma eləyib. Bunu da vurğulayaq ki, bu da mümkündür. Siz digər mobil operator şəbəkəsinin istifadəçisi olduğunuz halda Bakcellə daşınma eləyib qalib ola bilərsiniz. Təbrik edirik bir daha. Keçid alaq digər Bakcell qalibini görək kimdir? Dəyərli dostumuzun nömrəsini ekranda görmək istəyirik. Qalibi seç düyməsini sıxaq və ondan geriyə yenə birlikdə sayaq. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1 və 0. Təbrik edirik. Növbəti qalibimizin nömrəsi 55 497 17. Bir daha səsləndirəm nömrəni: 55 497 17. Bakcell istifadəçisi bizdən mobil məhz iPhone 17 qazandı. Təbrik edirik hər iki qalibimizi. Uğurlarının daim olmasını diləyirik. Dəyərli dostlar, baxın, bu qədər sadədir. Şans proyektlərini alırsınız, aktivləşdirirsiniz və bizim gündəlik tirajlarda, həftəlik tirajlarda və finalda Porsche Cayenne-də rahat şəkildə qalib ola bilərsiniz və mütləq şəkildə bunu vurğulayaq ki, artıq bizim hardasa 10-20 günümüz qalıb finala doğru və möhtəşəm finalda bizi təbii ki, nə gözləyir? 200 min manat dəyərində Porsche Cayenne gözləyir. Bunun üçün elə indi canlı yayın bitəndən sonra şans proyektlərini aktivləşdirirsiniz və həm Porsche Cayenne, həm Zeekr avtomobili, bəlkə də bilmək olmaz, iPhone 17 qazana bilərsiniz. Gələn buraxılışlarda görüşənə dək, dəyərli dostlar. Xudahafiz.